Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, saat 12 buraxılışı ilə qarşınızdayıq. Əvvəlcə ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrin qısa xəbər başlıqlarına nəzər salaq. Sülh təklifi Ermənistana 15 gün əvvəl təqdim edilib. Rəsmi Bakıdan Ararat Mirzayana cavab. Baş qərargah rəisi döyüş mövqələrinə getdi, Kərim Vəliyev bəzi tapşırıqlar verdi. Azərbaycandan Türkiyəyə növbəti yardım 228 nəfərlik növbəti xilas etmə heyəti qardaş ölkəyə yola düşdü. 51 saatdan sonra gələn möcüzə 5 yaşlı qız dağıntılar altından sağ çıxarıldı. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq zəlzələnin fəsadlarının aradan qaldırılması və xilas etmə əməliyyatlarına dəstək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin növbəti 228 nəfəri şəxs heyəti qardaş ölkəyə yola düşüb. Şəxs heyət axtarış xilas etmə əməliyyatları üçün zəruri vasitələrlə təmin olunub. Türkiyədə qardaş ölkədə baş verən dəhşətli zəlzələ hər birimizə dərindən təsir etdi. Xalq və dövlət olaraq birlik nümayiş etdirdik, hər birimiz səfərbər olduq. Və Azərbaycan xilas edicilərinin Türkiyədə zəlzələ zonasında göstərdiyi qəhrəmanlıqlar hər birimizə məlumdur. Demək olar ki, hər gün yeni-yeni videolar, görüntülər görməkdəyik. Qəhrəmanlarımız necə, hansı şəkildə, hansı çətin vəziyyətdə işlər görürlər, bunun hər birimiz şahidi olmaqdayıq. Və Fövqəladə Hallar Nazirinin Xilas Etmə Qüvvəsinin növbəti qrupu artıq Heydər Əliyev adına hava limanındadır və bu qrup da Türkiyədəki zəlzəliyə, dəhşətli zəlzələnin fəsadlarının aradan qaldırılması istiqamətində işlər görmək üçün yola düşəcək. Hazırda Fövqəladə Hallar Nazirliyinin 228 nəfərdən ibarət şəxsi heyəti Qardaş Türkiyə Respublikasında baş vermiş zəlzələnin nəticələrinin aradan qaldırılması və xilas etmə əməliyyatlarının aparılması üçün yola salınır. Yola salınan əməkdaşlarımız orada xilas etmə əməliyyatlarının aparılması üçün zəruri olan alət və avadanlıqlarla tam təsis edilmişdir. Şəxsi heyətin orada qalma müddəti ilə bağlı heç bir məhdudiyyət yoxdur. Yəni, verilən tapşırıqların icrası tam yerinə yetirilənə qədər şəxsi heyət orada fəaliyyət göstərəcəkdir. Türkiyədə olan xilas edicilərimiz, qardaş ölkədə baş verən güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarışlarını davam etdirir. Əməliyyatlar nəticəsində 3 uşaq olmaqla 16 nəfər sağ, 29 nəfər isə cəsədə çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Zeynep elini terpet. Ay maşallah, maşallah Zeynep. Aa selam selam. Tamam. Ben nereden ulaşırım? Tamam ben senin yanına geleyim o zaman. Hadi hadi. Hadi devam devam. Devam devam devam. Hadi hadi. 2 3 Türkiyənin Hatay bölgəsində zəlzələ nəticəsində binalardan birinin dağıntıları altından 51 saatdan sonra 5 yaşlı qız uşağı sağ xilas edilib. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb, Kahramanmaraşda dağıntılar altında qalan 4 yaşlı Beyza adlı qız da 42 saat sonra sağ çıxarılıb. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə 7,7 magnitudalı zəlzələ olub. Nəticədə 6234 nəfər ölüb, 37011 nəfər yaralanıb. Təbii fəlakət zamanı 5775 bina dağılıb.
Türkiyəli ekspertlər həyəcan təbili çalır. Onlar son 100 ildə ən böyük ikinci təbii fəlakətin yaşandığını bildirirlər. Bundan başqa qardaş ölkədə zəlzələ riski olan vilayətlər haqqında məlumat verilib. Biz son 100 ildə ikinci ən böyük zəlzələni yaşadıq. Bunu Türkiyənin Geoloji Mühəndislər Mərkəzinin eksperti Aysun Aykan deyib. Türkiyədə 20-yə yaxın yerdə zəlzələ yarada biləcək aktiv tektonik qırılma xəttinin olduğunu vurğulayan Aykan, Şimali Anadolu xəttinin əsas hissəsi olan Bingöl 7-su və Şimali Anadolu xəttinin Mərmərə dənizindən keçən qismi ilə Balıkəsir, Kahramanmaraş Türkiyolu bölgələrinə diqqət yetirməli olduğunu söyləyib. Ekspert ölkəsində zəlzələ riski olan vilayətlər haqqında xəbərdarlıq deyib. Ölkəmizdə Kocaeli, Bursa, Balıkəsir, Bolu, Sakarya, Manisa, İzmir, Aydın, Muğla, Dənizli, Burdur, Kütahya, Eskişehir, Konya, Aksaray, Tokat, Kayseri, Osmaniyə, Hatay, Kahramanmaraş, Ərzurum, Ərzincan, Hakkari və Bingöl bölgələri aktiv qırılma xəttinin üzərindədir. Bu səbəbdən Türkiyənin hər hansı bir bölgəsində dağıdıcı zəlzələnin olması bizi təəccübləndirmir. Xatırladaq ki, fevralın 6-sında Türkiyədə qeydə alınan dəhşətli zəlzələ nəticəsində ölənlərin sayı durmadan artır, minlərlə yaralı var. Dağıntılar altında hələ də qalanlar var. Xatırladaq ki, fevralın 6-sında Türkiyədə qeydə alınan dəhşətli zəlzələ nəticəsində ölənlərin sayı durmadan artır, minlərlə yaralı var. Dağıntılar altında hələ də qalanların olduğu bildirilir. Bu səbəbdən ölü sayının artacağı istisna olunmur. Xarici İşlər Nazirliyi, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın Almaniyada səsləndirdiyi fikirlərə münasibət bildirib. Nazirlik qeyd edib ki, Azərbaycan sülh sazişinin mətni üzrə danışıqların qısa müddətdə keçirilməsinin tərəfdarıdır. Xarici İşlər Nazirliyi Almaniyada səfərdə olan Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın Azərbaycanın güya danışıqlar prosesinə maneçilik törətdiyini, buna baxmayaraq Ermənistanın sülh prosesinə sadiq olduğunu və bir neçə gün əvvəl rəsmi Bakı tərəfindən təqdim edilən sülh sazişi üzrə təklifləri nəzərdən keçirməsi ilə bağlı bəyanatına münasibət bildirib. Nazirliyin sözçüsü Ayxan Hacızadə Mirzoyanın istinad etdiyi təkliflərin bir neçə gün deyil, 15 gün bundan əvvəl Azərbaycan tərəfindən təqdim edildiyini deyir. Bununla yanaşı Ermənistan Xarici İşlər Nazirinin bu bəyanatından göründüyü kimi Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesi barədə yenidən manipulyasiyaya yol verir və özünü konstruktiv tərəf kimi təqdim etməklə beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi daşıyır. Məlum olduğu kimi məhz Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesinin razılaşdırılmış gedişatını pozaraq ötən ilin dekabr ayında danışıqlardan imtina edib. İndi isə sülh sazişi üzrə danışıqlara qayıtmaq əvəzinə prosesə süni maneələr yaradır. Onun sözlərinə görə Azərbaycan Ermənistandan fərqli olaraq sülh sazişinin mətni üzrə danışıqların qısa müddət ərzində keçirilməsinin tərəfdarıdır və buna hər zaman hazırdır. Buraxılışımız davam edir. 59 gündür ekofəallarımızın aksiya keçirdiyi Xankəndi-Laçın yolunda Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 4 avtomobilin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb, həmin nəqliyyat vasitələri Xankəndidən Laçın istiqamətinə keçib. Elə aksiyadan söz düşmüşkən, indi sizə ən son məlumatları çatdıracağıq. Şuşaya ezam olunmuş əməkdaşımız Kamil Əmirli bizimlə canlı bağlantıdadır. Salam Kamil, hər vaxtın xeyir olsun. Bu saata qədər hansı yeniliklər var, səndən eşidək. Salam Əsmər, hər vaxtınız xeyir olsun. Sizi yenidən Azərbaycanın mədəniyyət paytaxtı Şuşadan, Laçın-Xankəndi yolundan salamlayıram. Bəli, sözünüzə qüvvət olaraq bir daha vurğulayaq ki, artıq 59 gündür ki, ekofəallarımız Qarabağdakı faydalı qazıntı yataqlarımızın, eyni zamanda təbii sərvətlərimizin talan olunmasına və ümumilikdə ekoloji terrora qarşı etirazlarını bildirirlər, nümayişlərini sərgiləyirlər və gördüyünüz kimi arxamızda olan gənclər də artıq 3 dildə, 59 gündür ki, 3 dildə şüarlar səsləndirməklə öz tələblərini irəli sürürlər. Qeyd eləyək ki, səhər
saatlerinden itibaren ümumilikdə 10 həm Beynəlxalq Qızıl Xaç Komitəsində, həm Rusiya Sülhməramlı kontingentinə məxsus 10 təminat maşını bu yoldan istifadə edib, bu yoldan rahat şəkildə keçid edib. Qeyd edim ki, əvvəlcə səhər saatlarında təxminən 9:30 radələrində Beynəlxalq Qızıl Xaç Komitəsində məxsus 4 təminat maşının Xankəndidən üzü Laçın istiqamətinə doğru keçid etdiyini biz müşahidə etdik və həmin avtomobillərdə ümumilikdə sürücülərlə birlikdə ümumi olaraq 13 nəfərin keçidini biz müşahidə etdik. Hansı ki onlar arasında 8 nəfər mülki erməni şəxslər də var idi və eyni zamanda körpələr və müxtəlif yaş qruplarından olan uşaqları da biz müşahidə etdik və həmin avtomobillər bir daha vurğulayım ki Xankəndidən üzü Laçın istiqamətinə doğru və keçid etdilər və əlbəttə ki kufyalarımız digər 58 gündə olduğu kimi bu gündə həmin təminat maşınlarını keçidi üçün lazımi rahat şəraiti yaratdılar. Yəni ekofəallarımız həmin avtomobillər gəldiyi zaman kənara çəkilir və avtomobillər təminat maşınları rahat şəkildə bu yoldan Laçın Xankəndi yolundan keçid etdilər. Qeyd edim ki, Rusiya Sülhməramlı kontingentinə məxsus ümumilikdə 6 təminat maşını bu yoldan hər iki istiqamətdə keçid edib. Həm Laçından Xankəndiyə, həm Xankəndidən üzü Laçın istiqamətinə doğru keçid edib. Əlbəttə, ekofəallarımız həmin təminat maşınlarında keçid üçün lazımı rahat şəraiti yaradıblar. Qeyd etmək lazımdır ki, hazırda hava Şuşada hava -3, -4 dərəcə şaxtalı, qarlı hava müşahidə olunur. Yəni hazırda ərazidə duman da müşahidə olunmaqdadır. Qeyd eləyək ki, ötən gecədən başlayaraq, yəni gecə saat təxminən 10 radələrindən başlayaraq hazırda da qarın yağışı davam eləyir və şaxtalı havaya, əlverişsiz havaya baxmayaraq ekofəallarımız 59 gündür ki, gecə gündüz demədən, dayanmadan, durmadan, növbəli şəkildə və fasiləsiz olaraq etirazlarını davam etdirirlər. Etirazlarımız zamanı tələblər isə çox sadədir. Onlar Qarabağdakı faydalı qazıntı yataqlarımızda qanunsuz istismara son qoyulmasını tələb edirlər və eyni zamanda mütəxəssislərimizin, ekoloqlarımızın ərazilərdə araşdırmalara başlamasını tələb edirlər və bir daha vurğulayaq ki, artıq 59 gündür ki, tələblər dəyişmir və daha qətiyyətli, daha əzmkar mübarizə davam edir. Ümumilikdə çatdıracaqlarımız bu qədər. İrəliyən dəqiqələrdə yeni məlumatlar olduqca əlbəttə biz də sizinlə bölüşməyə hazırıq Əsmər. Buyurun, indi isə söz sizdədir. Bəli, -3, -4 dərəcə şaxda, duman, üstəlik qar da yağır. Bu sözdə asandı, amma orada ekofəallarımıza uğur, səbir, dözüm arzu eləyirik ki, 59 gündür ki, onlar öz mübarizələrindən geri çəkilmirlər. Təşəkkür edirik Kamil, ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız, xatırada ki, bizimlə canlı bağlantıda Şuşaya ezam olmuş əməkdaşımız Kamil Əmirliydi. O aksiyaların son saatlarına dair bizə məlumatları təqdim etdi və sonuncu xəbərimizi təqdim edirik. Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun Baş qərargah rəisi general polkovnik Kərim Vəliyev bir neçə hərbi hissədə xidməti döyüş fəaliyyətini, qoşun xidməti və döyüş növbətçiliyinin təşkilini yoxlayıb. Müdafiə Nazirliyinə verilən məlumata görə döyüş mövqelərində olan baş qərargah rəisinə əməliyyat şəraiti məruzə olunub. Qeyd olunub ki, Qarabağ İqtisadi rayonunda döyüş növbətçiliyi müasir texnika avadanlıqla təchiz olunmuş növbətçi qüvvə və vasitələrinin aparılır, qarşı tərəf fasiləsiz müşahidə edilir. Baş qərargah rəisi döyüş növbətçiliyinin daha keyfiyyətli təşkili və aparılması ilə bağlı komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub. Belə hörmətli tamaşaçılarımız, hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və ya sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz daim xidmətinizdədir. Biz eyni zamanda YouTube, Facebook, Instagram, Telegram və TikTok kanallarına da izləyə bilərsiniz. Xəbərlərin növbəti buraxılışı saat 15:00-da olacaq. İzləməyi unutmayın. Hələlik.